Salamu alaykum dəyər şagirdlər, kimya 8-ci sinif 4-cü bölmə, yəni kimya reaksiyalarının təsnifatı, sürət və tarazlıq bölümündən inşallah ki bir keçici nümunəsinə baxacağıq dəyəşərlər. Bismillah. İlk sualımız nədir? Homogen reaksiyanı göstərir. Dəyəşərlər, homogen reaksiya öncəliyində nədir? Gəlin onu vurğulayaq. Homogen reaksiya reaksiyadır ki, ya görsəniz qaz üstəgəlir qaz və ya xodur maye üstəgəlir maye və ya xodur məhlul üstəgəlir məhlul tipli reaksiyalar. Görsəniz homogen reaksiyadır. Yəni qabın bütün həcmində gedən reaksiyadır bu qısası. Eee, bəs Heterogen reaksiyası olacaq. Heterogen reaksiya içərisində aqreqatallar fərqli olarsa, yəni deyək ki, məsələn, maye ilə qaz reaksiya girir və ya da deyək ki, qazla bərk reaksiya verir və s. Reaqqatallar müxtəlif olarsa, bir də bərk ilə bərk olarsa da bu da heterogen reaksiya hesab olunmur. Gələk, deməli, biz nədir? Homogen reaksiya axtarırıq. Düzgün cavab belə A variantıdır. Niyə? Çünki baxın, dəm qazı qaz haldadır, oksigen qazı qaz haldadır, karbon qazı qaz haldadır olarasına gedən reaksiyalar olacaq homogen reaksiya. Keçək ikinci sualımıza. Parçalanma reaksiyasına e, məhəlliyində. Hər kəsə parçalanma reaksiyası nədir? Parçalanma reaksiyasında bir maddədən bir neçə maddə alınacaq. Məsələn, nümunə olaraq AB alınmalıdır A + B. Bir maddədən bir neçə maddə alınmalıdır. Baxırıq dəyərlər burada görürsüz 2 dənə maddədə olmaz. Burada 2 dənə maddədə olmaz. Burada 2 dənə maddədə olmaz. Burada 2 dənə maddədə olmaz. Aha, burada 1 dənə maddədir. Nə demişdi? 1 bir maddədən birinci maddə alınmalı idi. Keçək 3-cü reaksiyamıza. 3-cü reaksiyamızda fikir verin, ferum gəlib kuprumu əvəz edib. Buraya reaksiyalar deyirlər, əvəz etmə reaksiyaları. Bunu sxematik olaraq belə təsvir eləyə bilərik. Bəsit maddə, üstünə gəlirəm mürəkkəb maddə alınacaq basit maddə, üzərinə gələn mürəkkəb maddə. Dəyərlər e, belə də işarələməyə olar. A üstə gələn B C alınacaq, AC üstə gələn B. Bu şəkildə ola bilər. Fikirlərsə A B-ni əvəz etdi. Ona görə nə oldu? Dəyərlər şəkildə oldu əvəz etmə reaksiyası. Keçirik 4-cü sualımıza. 4-cü sualımızda bizə nə deyirdiki? Deyir mübadilə reaksiyasının tənliyini göstərin. Dəyərlər Mübadilə deyəndə, baxın, iki dənə mürəkkəb maddə arasında onların tərkib hissələrinin dəyişməsinə gedən reaksiya başa düşülür. Yəni baxın, xəmatik olaraq AB üstünə yarım CD alınacaq. AD üstünə yarım CB. Fikir verdisə, A ilə C-nin yeri dəyişilmiş oldu. Və ya hətta bunu başqa cürdə ifadə edə bilərik. Mürəkkəb maddə üzərinə gələn mürəkkəb maddə almalıdır. Mürəkkəb maddə üzərinə gələn mürəkkəb maddə düz istisnalar var, amma hər halda burada istisnalardan söhbət getməyib. Deməli baxın, A variantında ikilə fikir verim. Bu bəsit maddə, bu mürəkkəb maddədir, yox olmadı. Burada görüsünüz, bəsit mürəkkəb maddədir, olmadı. Səni görmədi. Burada bəsit mürəkkəb maddədir, olmadı. Gəli, burada da dəyişənlər, baxın, bir dənə mürəkkəb maddə alınır, bizdə ikilə mürəkkəb maddə alınmadı. Onu bu da olmadı. Cün cavabımız olacaq C variantı. Fikir verisə, kalsiumdan hidrogenin yerləri dəyişib. Kalsium əvvəl OH-la birləşmişdi, sonra gedir xlorla birləşir. H də əvvəl xlorla birləşmişdi, sonra gedir OH-la birləşir, nəcisdə H₂O-nu əmələ gətirir. 5-ci suala baxırıq, dərsçilər. 5-ci sualda bizə nə deyir? Sadəcə bir riyaziyyatdır bu. 5 mol hidrogen yanmaz zamanı 5 molun yanması zamanı 1210 kilojol istiyə ayrılmışdı. Bəs görəsən, 1 molunun yanması zamanı nə qədər istiyə ayrılar? X qədər istilik ayrılar. Dərsçilər X də bərabər olacaq 1210 bölünsün 5-ə. Bu da deyicə 242. İnşallah isə bu məxataları eləmərəm. Gəldik 6-cı suala. 6-cı sualda bizə nə deyilir? 6-cı sualda bizə deyilir ki, hansı reaksiya isli effekti, reaksiyanın yanma islinə bərabərdir. Isli effekti dəyərlər, bu gördüyünüz ədədlər isli effekti deyirlər. Məsələn, 1-ci reaksiyada 1280, 2-ci reaksiyada 1200, 3-cü reaksiyada, reaksiyada 3200, 4-də 500, sonda 2600. Bunlara nə deyirlər? Isli effekti deyirlər. O reaksiyadan sonra yazılan o mübarək ədədlərə Bəs yanma istiliyi nədir? Yanan maddənin əmsalına böləcək bu istili effektini. Yanan maddənin əmsalına böləcək. Deməli, birinci reaksiyamızda istili effekti 1280 da, yanma istiliyi deyərkən yanan maddə bu gördüyünüz katsiyundur burada. Yanan maddənin əmsalı da 2-dir. Ona görə birinci reaksiyada yanma istiliyi nə çıxacaq? 1280 bölünsün 2, yəni 640 olacaq. Bərabər deyil ki bunlar, deyil. Birinci getdi, bizə deyir ki, bərabər olsun. İkinci reaksiyamıza baxırıq. Düzgün cavabımız elə iki, ikinci reaksiya olacaq, çünki bunun əmsalı 1-dir. Əmsalına bölmək. 1200 bölünsün 1, o da eləcə elə 1200. Ona görə doğru cavabımız elə olacaq. B variantı. Baxın, C variantında isli effekti gördüyünüz kimi 3200 də amma yanında alüminiumdur, əmsalı 4-dür. 3200 bölünsün 4, yəni 800 eləyəcək bu da. Bu da bir-birinə bərabər deyil. Sonra növbətçisi də 500dür, amma natriumun yanma istiliyi 2-yə böldükdə olacaq 250, ki gördüyünüz kimi bərabər deyil. Sonra növbəsinə 2600dür, amma yanma istiliyi üçün əmsalına böləcək. 2600-ü eləyəcək 1300. Qısası bu da bərabər deyil. Doğru cavabımız oldu B, bakır. Gəlirik 7-ci sualımıza. Hə, 7-ci sualda belə bir qayda var deyəşərdilər. Deməli Ə e, düz ola bilər, biraz eybəcər yazıldı bu düstur. Deməli, istilik effekti bərabər olacaq reaksiyada. İstilik effekti. İstilik effekti bərabər olacaq e, reaksiyaya girən maddələrin, əmələ gəlmək istillərinin cəmi, e, daha sonra e, məhsulların, məhsulların, məhsulların əmələ gəlmə istiliyi cəmi. Baxın, bu cəmənə çıxacağı reagentlərin reagentlərin əmələ gəlmə istilikləri cəmi. Yəni biz e, bu şəkildə isli effekti, yəni Q-nu tapacağıq. Baxın, bizim bu misalımızda da Q-nu hesablamaq üçün gördüyünüz bu mübarik ədədi Q-nu hesablamaq üçün nə etmək lazımdır? Alüminium klor üçün əmələ gəlmək istiliyi, əgər burada əmsal varsa, əmsal hökmən nəzərə alınmalıdır. Alüminium üçün əmələ gəlmə istiliyi gördüyünüz kimi 1670-dir və həmsalı da yoxdur alüminium üçün. Baxın, həmsal yoxdur, 1-dir. Deməli o olacaq 1676. Üzərinə gələcəm e, dəmirin əmələ gəlmə istiliyi. E, bir şeyə də xüsusən vurğulayım ki, dəyər şeylər bəsit maddələrin əmələ gəlmə istiliyi hər zaman 0 qəbul olunacaq. Yəni burada dəmir də əmələ gəlmək istisi 0 olacaq. Bu cəm ilə biz nəyi çıxacağıq? Reaksiya girən maddənin əmələ gəlmək istiyi cəmi. Reaksiya girən maddələrimizdə gördüyünüz kimi budur fermki oxdur, onun da əmələ gəlmək istiyi 820-dir və əmsalı da yoxdur, yəni 1-dir. O zaman 820 üzərinə gələcəm alüminiumun əmələ gəlmək istiyi, o da 0-a bərabərdir. Bitti. Eee deməli bunun da cavabı neçəci dəyər şərtlər 856, yəni A variantı olacaq. Keçək 8-ci sualımıza. Dərs şərtlər 8-ci sualı bizə nə deyirdi? Deyir Reaksiya ilə bəsit maddənin yanma ə isli artsınca uyğunluğunu müəyyən eləyin. Tamam. Biz birinci reaksiyaya baxaq. Birinci reaksiyada baxın, ə, reaksiyanın isli effekti 3Q-dur və ə, yanma isli isə yanma isli əmsalı 4 olduğunu öyrə. Bu reaksiyanın islik effekti nə olacaq dair şərtlər? 3Q-nu, yəni reaksiyanın isli effektini böləcək alüminiumun əmsalı, yəni 4-ə böləcək. 3Q bölünsün 4. Birinci reaksiyonumuzda bu oldu. İkinci reaksiyonumuzda 4Q'du reaksiyon isli effekti. Yanan maddenin emsalı da 4'tü. Ne dediğim? İslil efektin yanan maddenin emsalını da böleceğiz. Yani 4Q'nu böleceğiz 4'e. Bu da eleyeceğiz Q. Sonra növbət reaksiyonumuzda isli efekti Q'dü. Yanan maddenin emsalı da 2'di. Yəni Q'nu böleceğiz 2'ye. Q bölünsünü 2'ye eleyeceğiz. Nöbetinde reaksiyon isli efekti 2Q'dü. Yanan maddenin emsalı da 1'di. O yüzden eleyeceğiz 2Q'dü. Tamam, indi uyğunluğa baxaq. Birinciyə deməli olmalıdı 3/4. 3/4-də 5-də göstərilib. Deməli, birinciyə 5 uyğun gəlir. Ya B-dir, ya C-dir. Avtomatik olaraq digər variantlarımız getdilər istirahətə. Tamam. Keçək, e, ikincidə olmalıdı Q. İkincisi olmalıdı Q. Q də 2-yə göstərilib. İkincisi də 2 iki, hələ ki uyğun gəlir. E, biz 4-ə baxaq sadəcə, çünki 3 də uyğun gedir. 4-də nə verilib, dəyər şərtlər? 4-cüdə 22 olmalıdı. 22 də harda göstərilirdi? 22 1-ci də göstərildi. Deməli 4-cüə 1 uyğun gəlir. Yəni C variantı oldu. Keçək 9-cu suala. Hansı sxem doğru deyil? Mən bunu hər zaman şagirdlərə deyirəm ki, dəyərli şagirdlər elektron dediyimiz günah deməyir. Günah alanda da insan müsbətləşməz, mənfiləşər. A bu E variantına bir diqqət eləyin. Elektronu alıb, yəni günah qazanıb, bir də müsbətləşib. Yoxdur. Yəni 0-dan müsbətə çəkməyə doğru gedib. Günah halında hansız e, varlıqdır ki, o, günah aldınca daha e, gözəl insana çevrilir? Elə şey yoxdur ki, mənfi insana çevirlər. Deməli, E variantı yanlışdır. Artmayacaqdı, azalacaqdı. Sonra gəlik 10-cu suala. E, deməli, karbon baxın -4-dən +2-yə gəlib, neçə elektron veribdi? -4-lə +2 arasında ədədlərə baxsaq, bir ədəd oxu çəkək üçüncüm. Baxın belə bir şey. Burda dayanır 0. Burda dayancı mənfi 1, burda dayancıq mənfi 2, burda dayancıq mənfi 3, burda dayancıq mənfi 4. Bu hissədə də 1 2 3 4 5 6 7. Baxın dəyərlər. Bu öncəylə mənfi 4-də idi. Aha, bu nöqtədə idi. Sonra hara gəlibdi? Müsbət 2-yə, yəni bu nöqtəyə gəlib. Görək neçə dənə elektron veribdi? 1 2 3 4 5 6 dənə elektron verib. Deməli doğru cavabımız 6 olacaq. Keçirik 11-ci suala. 11-ci sualda bizə nə deyilir? Deyilir ki, deməli hissəçi verilibdir və oksidləşmə reaksiyasında rəksanda roldu. Belə bir qayda var. Əgər El element maksimumundadsa, bax burda balaca yazıram. Element maksimumundadsa, o yalnız və yalnız oksidləşdirici olur. Yox, element minimumundadsa, o yalnız və yalnız reduksiya edici olur. Yox, element orta oksidləşmə dərəcəsindədsə, o həm redüksiyici, həm oksidləşdirici olur. Yəni rodis olur biz indimizdə desək. Deməli, indi baxırıq kükürdə. Kükür 6-cı qrup elementidir. Dərsçilər qruplar üzrə elementlərin oksidləşmə dərəcəsi, deməli, cədvəli var idi, oradan da istifadə edə bilər. Kükür 6-cı qrup elementidir. Əgər 6-cı qrup elementi dissə, bunun maksimumu 6-ya bərabərdir. Yəni E, belədir. Hər bir elementin maksimum oksləşmə dərəcəsi onun yerləşdiyi qrupun nömrəsi ilə bərabərdir. Düzdür, bəzi istisnalarımız var, oh, heç. o heç. Kükürd o istisnalar aid deyil. Deməli, kükürd də 6-cı qrup elementi olduğuna görə kükürdün maksimumu olacaq +6. Bəs minimumu nə olacaq? Tapmaq üçün, minimumu tapmaq üçün 4-cü qrupdan başlayaraq minimumu tapmasın. 1-ci, 2-ci, 3-cü qrupların e, minimumları 0-dır. 4-dən başlayaraq bu qayda ilə tapılacaq. Qrup - 8. Qrup burada 6-cı qrupdur. Ondan da 8 çıxanda olur -2. Deməli, kükürdün maksimumu müsbət 6-dır, minimumu da -2-dir. Yerdə qalan bütün oksidləşmə dərəcələri ola bilər müsbət 4 olsun, ola bilər e, nə bilim müsbət 2 olsun, ola bilər 0 olsun və s. Bunlar hamısı orta oksidləşmə dərəcəsinə gedəcək. Deməli, kükürd əgər müsbət 6-dırsa yalnız və yalnız oksidləşdirici olur, -2-dirsə yalnız və yalnız reduksiya edici olur. Qalan müsbət 4 ola bilər, müsbət 2 də ola bilər, 0 də ola bilər. Bunda hər ikisindən olacaq. Həm redüksiya cəm oksidləşdirici, hər ikisi nə olacaq? İndi fikirlərin bizdə 1-ci dənə deyibdi müsbət 6 veribdi. Deməli yalnız oksidləşdirici olacaq. E, Növbətcə 0 veribdi. Yəni aralıq oksidləşmidir. Aralıq oksidləşmidirsə aralı hər ikisindən olacaq. Həm redüksiya olacaq, həm oksidləşdirici olacaq. Deməli x x oldu yalnız oksidləşdirici. Y variantda diqqətliyin. X yalnız oksidləşdirici ə e, y isə həm oksidləşdirici, həm redüksiyaçı ola bilər. Digər 12-ci suala. Hansı atom müvafiq olaraq e, ionlardan biri yalnız oksidləşdirici, yalnız oksidləşdirici olması nə deməkdir? Maksimumunda olmalıdır. Digər isə yalnız redüksiyaedici, nə deməkdir bu? Bu da minimumda olmalıdır. Düzgün cavabımız olacaq C variantı. Niyə? Çünki sink burada maksimumundadır. Sink maksimum müsbət yüksəklik meyvəsi göstərir. Brom da minimumdadır, mənfi 1-dir. Niyə brom e, mənfi böyüsə? Çünki 7-ci qrupdur. 7-ci qrupunda minimumu 7 - 8 eləyir -1. Bu belə. Bəs başqa variantlar niyə olmadı? Deyər şəxslər, baxın, A variantında ferum 3, 3 müsbət maksimumdadır. Tamam ödəyir, amma natrium maksimumunda deyil, e, minimumunda da deyil axı. Natrium e, nə də deyər şəxslər, natriumun minimumu 0-dır. Deməli natrium minimumda deyil, A variantı getdi. B variantına baxırıq. Kükür tərəf uyur. S mənfi, -2 minimumdadır, amma xrom müsbət 6 də ola bilər. Onu da burada getdi. B variantına baxırıq. Kür tərəf uyur, amma ferium müsbət 3 də ola bilər axı, yəni maksimumu deyil. Birincisi bizdə maksimum olmalı idi, olmadı. Yəni burada da xrom işləri korluyur. Niyə? Çünki xrom müsbət 6 də ola bilərdi, amma burada müsbət 2 idi, olmadı. Keçdik 13-cü sualımıza. Oksidləşmə-reduksiya reaksiyasının tənliyini göstərəndə ən şəklə oksidləşmə-reduksiya reaksiyasının nədir? Metabol terminin özü nədir? RX-da modaeirin oksidsi oksidsi dərəcəsi dəyişirsə bu olacaq oksidsi reduksiya reaksiyası. Baxın bizim reaksiyamızda da bir-birsiz bütün modaeirin oksidsi oxydik, oxydik, dərəcələrinə baxa bilərsiniz. Neçədən neçəyə öldü. Uzun uzadı bir zəhmət əmək sərf eləyə bilərsiniz, amma siz balaca bir hilə deyim. Əgər görsəniz reaksiyada bəsit maddə varsa, fərq yoxdur, reaksiya gedir. Fərq yoxdur, reaksiyan alınır. Bəsit maddə gördünüz, ora bir oksidsmə reaksiyası yapışdıracaqsınız. Bizim misalımızdadır, baxın. Görürsüz bu oksigeni bəsit maddən. Deməli B variantı doğru imiş. Sonra gəlir 14-cü sual. Asreksdə hidrogen oksidləşdiricidir. Baxın, oksidləşdirici olması azalması, oksidsmə dərəcəsinin azalması deməkdir. O-dənin nə olmalı olduğu azalması deməkdir. Ha, hə, deməli bizim reaksiyalarımıza baxaq. A variantını görmədim. B variantında əvvəl 0 idi, sonra oldu müsbət 1. Gördüyünüz kimi artdı. Məndə deyir, azalma axtarırdım. B variantı getdi. C variantında əvvəl 0 idi, oldu müsbət 1. Bu da getdi. D variantında əvvəl 0 idi, oldu müsbət 1. Bu da getdi. E variantında əvvəl 0 idi, oldu müsbət 1. Bu da getdi. A variantına baxırıq. Burda hidrogen 0 idi. İdrazə metallarla birləşəndə mənfi bir oksidləşmələri göstərir. Kalsium da metaldır, ona görə oldu mənfi 1. Doğru cavabımız oldu A variantı. Keçək 15-ci sualımıza. Dəyərlər 15-ci sualda bizə görəsən nə deyir? Hə, bizə bir reaksiya verilibdir və reaksiya tənliyində oksidləşdirici C-nin əmsalını müəyyənləşdirmək tapşırılır. Bu oksidləşmədir, oksidləşmədir. Biz burada quracaq, nə edəcəyik dəyərlər? Elektron balanslı tənlik quracağıq, nə bilsən əmsallar falan filan bir xeyli oyun çıxaracağıq burada. Deməli, baxırıq. Kalium manganat O4-də mangan, O4 -də, mangan oksidləşmə dərəcəsi müsbət 7-dir. Mangan 4-də də müsbət 2-dir. Burada da mangan müsbət 4-dür. Hə, indi bəzi ağıllı insanlar e, sual verəcəyi, ay müəllim bunu biz hardan tapaq? Ə, e, dərcəli oksidsimdələsinin tapılma qaydası var idi. Kaliyum birinci qrupun elementləri hamısının e, sabit müsbət 1 oksidsimdələsin göstərilə biləşmənin içərisində, təbii ki, hidrogen burada istisna ola bilər. E, Deməli, kaliyumda birinci qrup olduğunu görə kaliyum müsbət 1 olacaq. Oksigendə hər zaman mənfi 2 olacağını istisna yerləri var. Bu həmin istisna aiddir. Mənfi 2 olacaq. Bunların cəbri cəminin manqalda xdır. Bunların cəbri cəmini 0-a bərabərləyəciz. Yəni müsbət 1 üstünə gəlirəm x, üstünə gəlirəm 4 vurulsu -2 bərabər 0. Belə bir tənlik quracağıq ki, oradan da manqalın müsbət 7 olduğunu tapacaq. Sonra bəs növbəti sində manqal SO4-də niyə manqal müsbət ki oldu? Çünki SO4 H2SO4-ün qalığıdır. Hansı ki 2 dən hidrogenlə birləşmişdi. O hidrogenlərin hərəsində müsbət 1 deməyidi. Yəni müsbət 2 ilə birləşmişdi bu qalıq. Deməli özü -2 olub ki, müsbət 2 ilə birləşə bilib. Onda manqan da müsbət 2 olacaq. Tamam. Manqan O2-də də niyə müsbət 4 oldu? Oksigen -2-dir. Deməli manqan özü müsbət 4 olmalıdır ki, cəbrici cəm 0 olsun. 2-də -2 ilə birləşmiş olacaqım. Belə. İndi elektron balans tənliyini quraq. Mangan, müsbət yedidən, manqan müsbət 7-dən gəlib çıxıb hara? Manqan müsbət 4-ə. Deməli bu 3 dənə elektron alıbdı. 3 elektron. Gəli, bu birisi manqansa. Manqam müsbət 2-dən gəlibdi. Manqam müsbət 4-ə yenə də başqa dəyişən yoxdur dəyişədlər. Buna deyirlər əks üzr üzünə oksidləşmə reaksiyası. Tamam, bu nəyin idi? Bəs 2 dənə elektron veribdi. Baxın, alınan və verilən elektronlar 3 və 2-dir. Buraya yazım. Sonra bular ixtisar getmir. E, Əgər ixtisar getsəli ixtisar aparacağıq. İxtisar getmir deyə elə-belə də qalır və bunları çarpaz olaraq yerlərini dəyişirəm. Bura 2 atıram, bura 3 üç atıram. 3ü hara atacam dəyər şəyidir. Manqam müsbət 2 olan hissənin qabağına. Əks görünə oksidsləşmə-indir keçirəcində öncəylə sol tərəf cüəldəcək. Yəni reaksiya girən maddə cüəldəcək. Manqam müsbət 2 olan hissənin qabağına atacam 3. Aha, bura 3 atacam. 2-ni ara atacam, 2-ni atacam manqam müsbət 7 olan hissənin qabağına. Yəni baxın bura atacam. Əslində məsələmizin cavabı çıxır da bununla, amma hər halda gəlin bir daha məsələni tam əmsalışdıraq, ondan sonra cavab verək. E, deməli baxaq indi sonra nərə ə kaliumların miqdarına baxırıq. Dəyərşəkilərdə kaliumların miqdarı sağda solda hərəsində 2 dənə kalium var. Kaliumlara toxunmayacaq qalacaq. Manganların miqdarına baxırıq. Manganlar miqdarı sol tərəfdə 5 dənə mangan var, sağ tərəfdə cəmi 1 dənə var. 10-u bura 5 atacağıq. Sonram dahısı, gələk SO4-lərin e, miqdarı məsələsinə. Deməli SO4-lərin miqdarı Baxın, ıı, sol tərəfdə nə qədər SO4 var? Sol tərəfdə SO4-lərin miqdarı 3 dənədir. Sağ tərəfdə isə cəmi 1 dənədir. Deməli mən bunu qabağına 2 atmalıyam, 2 bərabərləşsin. Sonra daha üstə hidrogenlərin miqdarına baxıram. Sağ tərəfdə 4 dənə hidrogen var, bura da 2 atdımmı, 4 dənə hidrogen oldu. Bittim məsələmiz. İndi bizə nə deyir? Oksidləşdiricinin əmsalını müəyyənləndir. Oksidləşdirici nədir? Hər şeydə bunu xüsusən vurğulayım, oksidləşdirici. O demək ki, oksidləşmə dərəcəsi azalsın. Oksidləşmə dərəcəsi azalan hansıdır burada? Baxın, bu idi müsbət 4-dən müsbət daha çox müsbət 7-dən müsbət 4-ə gəlmişdi. Yəni azalma bunda baş vermişdi. 10 də əmsalı nə idi? Dəyərlər 2 idi. Sualımızın düzgün cavabı olacaq E variantı. Keçək. 16-cı sualımıza. 16-cı sualımızda bizə nə deyir? Diyr ki, kükürd 4 oksidin kükürd 6 oksidə qədər oksidləşməsi reaksiyasında oksigenin başlanğıc qatılığı 5 mol. Yəni baxın C1 = 5. 1 dəqiqədən sonra. Mən 1 dəqiqəni saniyəyə çevirəcəm, çünki bizə baxın cavabları saniyəni istir. Delta tau bu zamanlı dəyişərlər. 1 dəqiqəni mən onu çevirirəm 60 saniyə yazıram. 1 dəqiqədən sonra isə 2 mol olub. Yəni C2 = 2 mol/litr. Deməli, indi bizdən nə istəyəcək? Oksidana görə sürət istir. V = C1 - C2 / delta tau belə bir mübariz düstur var. Mən N e 1 - 0.2 dedim çünki başlanğıc maddiyə görə sürəti hesablayıram. Oksiyan burada başlanğıc maddə hesab olunur. Nə edəcəm? 5 - 2 / 60 deyəcəm. Yəni 3-ü böləcəm 60-a. Bu da elə isə neçə? 0.5. Gəl 17-ci sualımıza. Temperatura həmsalı 3. Temperatura həmsalı nə dəyişə bilər? Baxın bu gammadır. Deməli gamma bərabər olacaq 3-ə. Başla çatma müddəti 54 dəqiqədən tau 1 bərabərdi 54 dəqiqə. 6 dəqiqəyə endirmək tau 2 = 6 dəqiqə. Temperaturu neçə dərəcə artırmaq lazımdır? Temperaturun dəyişməsi T2 - T1-dir. Biz T2 - T1-i axtarırıq. Dsturumuza görə tau 1 bölmüş tau 2 = gamma üstündə T2 - T1 bölünsün 10. İndi T-nin yerinə 54 qoyduq. T2-nin yerinə nə seç qoyduq? 6 qoyduq. Q man yerinə 3 qoyduq. T2 çıxsın T-nin yerinə x qoyduq bölünsün 10. 54-ü də, də 6-ya böləndə eləyəcək 9. 9 bərabərdir 3-ün üstündə x bölünsün 10. 3-ün üstündə neçə 9 eləyəcək dəyişərlər? 2. Deməli x bölünsün 10 bərabərdir 2 olmalıdır. O zaman da x barabər olmalıdı 20. Yəni doğru cavabımız C variantı olacaq. Keçək 18-ci suala. Temperaturu 70 dərəcə C-dən, amma bu balacadır, T1 70 dərəcədir. 20 dərəcəyə endirmək. T2 20 dərəcədir. E, 20 dərəcəyə də azaldıqda temperaturun həmsalı 3 qammadı bu 3 də. Reaksiyanın sürəti neçə dəfə azalır? Yəni bizdən V2 bölünsün V1-i soruşur. V2 bölünsün V1 -i bərabərdir. qammanın üstündə t2 - t1 bölünsün 10. vantof qaydası. Burdan da bu bərabər olacaq. qammanın yerində 3dür. t2-nin yerində 20-dir. t1-in yerində 70-dir. bölünsün 10. Bu da bərabərdir. 3-ün üstündə 20-dən 70 çıxanda eləyir -50. -50-ni əlli. də 10-a böləndə eləyəcək neçə eləyəcək? mənfi 5 e, eləyəcək. Deməli nə olacaq dəyər şəklər? 3-ün üstündə -5 bu şəkildə olacaq. Bu da bərabər eləyəcək. Dəyərlər deməli 81-i e, biz 3-ə vuracağıq, nəcis 243 eləyəcək bunu cavabı. Hə, amma baxın 1/243-ə -5 taxın. 1/243, yəni 243 dəfə azalıb alınmağa gəlir. Gəlir 19-cu suala. Temperatura misalda 3-ə bərabər oldu. Yəni gamma bərabərli 3-dür baxın. Gamma = 3 50 dərəcədə t1 bərabərdir 50 dərəcə. Sürət 0.05 olub. Yəni v1 bərabərdir 0.05. 70 dərəcədə t2 bərabərdir 70 dərəcə. Sürət nəçi olub? v bərabərdir sual işarəsi. Yəni v2 bərabərdir sual işarəsi. Wantof qaydasında v2 bərabərdir v1 vurulsun gammanın üstündə t2 çıxılsın t1 bölünsün 10. İdim. 2 bu da beraberdir. V1'in yerinde ne dayanır? 0, 0, 5 dayanır. Ve sorum gamma'nın yerinde ne dayanır? Değişerler 3 dayanır. T2'nin yerinde 70, T1'in yerinde 50 bölünsün 10. Bu da beraberdir. 0, 0, 5 vurulsun. 3'ün üstünde 70'den 50 çıkıram eliyle 20, 20 de 10'a bölürüm eliyle 2. 3'ün üstünde 2. Kısası 0, 0, 5'i 9'a vuracak. Bu delici 0, 45. 0'dan %45. mol/litr/saniyə ilə ölçülən sürət. 20-ci suala baxırıq dəyər şərtlər. 20-ci sualda bizə bir reaksiya verilibdi və hidrogenə görə sürəti 0.3 olarsa, həmin reaksiyanın Amerika görə sürətini hesablamaq tapşırılır. Ümumiyyətlə reaksiyanın sürəti reaksiya girən maddələrin əmsallarına müvafiqdir. Yəni buna görə sürət əgər 1 olsaydı, buna görə sürət 3 olardı, buna görə sürət 2 olardı. Mən əmsallara görə yazdım. İndi bizə deyir hidrogenə görə sürət. Baxın hidrogenə görə sürət əgər 0.3 deyibsə həmin reaksiyanın amoniakə sürəti x olacaq. Bu bizim tənasübümüz. Deməli 3 olanda 2 idi, 0.3 olanda x-dir. X də bərabər olacaq neçə edəcək? 0.2. Düzgün cavabımız olacaq y variantı. Sonra gəldik növbəti suallarımıza 21-ci suala. Tarazlıqda olan bir mübarək reaksiya verib, temperaturu və NO2-nin qatılığını necə dəyişmək lazımdır? Məsələn, temperaturun artırılması, temperaturun artırılması reaksiyanı endotermik istiqamətə yönəldəcək tarazlığı. Bizdə də ə, onsuz da endotermik istiqamət verir. Deməli biz nə eləməliyik? Temperaturu artırmalıyıq. Temperaturu azaltmaq yox, dəyişmək yox, azaltmaq, alçıtmaq. Deməli B yoxsa E? 2 arasına qarışıq cisim arasında. Sonra NO2-nin qatılığı. Belə bir qayda var dərs şəkillər. Hansı maddənin qatılığını artırırıqsa, tarazlıq digər istiqamətə gedəcək. Hansını azaldıqsa tarazıq onun öz üstünə gələcək. İndi bizdə biz deməli əgər bu istiqamət istəyiriksə buna kömək gəlməlidir. Yəni biz bura N2O4-ü əlavə eləməliyik və yaxud da NO2-ni burdan çıxartmalıyıq. Bizdən də bu istiqamət istəyildik deməli NO2-nin qatlığını nə eləməliyik? Azaltmalıyıq. Düzgün cavab B variantı olacaq. Keçək 22-yə. 22-ci sualda bizə bir mübarizə reaksiyası verilib və deyir ki, tarazı hansı üsulla sağa tərəf. Sağa tərəf dediyimiz bu tərəfdir. Bu tərəfə necə yönəltmək olar? Dəyər şeyləri, iki dənə qoşun düşünün ki, bir-birindən döyüşürlər. Bu qoşuna kömək gəlməli idi ki, obriləri, e, deməli, məğlub eləsinlər və ya hələ buradan fərari olmalıdı. Bula çıxmalıdılar. Deməli, baxın Ə biz sistemə əlavə eləməliyik C3H7 brom və yaxud da su əlavə eləməliyik. Deməli su çıxarmaq yox, su əlavə eləməyə götürmək olar. Və yaxud da nə nə deməli C3H7OH-dan və yaxud da H bromdan çıxartmalıyıq. H brom əlavə eləməyə yox, H brom çıxartmaq. Ona görə də düzgün cavabımız olar D variantı. Keçək 23-cü suala. Diqqətçisiniz, təzyiqin artması kimyəvi tarazlığın yerləşməsinə təsir eləmir. Ümumiyyətlə belə bir qayda var. Təzyiq həcmdən tərs asılıdır. Yəni əgər görsəniz ki, reaksiyada həcm azalıb, mən bu istiqamətdə yönəltmək istəyəmsə təzyiqi artırmalıyam. Bu istiqamətdə yönəltmək istəyəmsə təzyiqi nə etməliyəm? Azaltmalıyəm. Yox, əgər görsəniz, həcm artan bir reaksiyadır. Mən bu istiqamətdə yönəltmək istəyirəmsə, o zaman nə edim? Təzyiqi azaldacam. Yox, bu istiqamətdə istəyirəmsə, təzyiqi artıracam. Hə, bəs birdən təzyiq sabit qalsə, daha sonra həcm sabit qalsə, yəni nə artmaq, nə azalmaq heç biri olmayıbsa. Onda nə edəcəm? Onda belə çıxıb ki, həcm təzyiqə təsir edir. Yəni əgər həcm dəyişməyibsə, təzyiq təsir eləməyəcək. Baxaq. Dəyərlər birinci reaksiya da bir 1 mol qaz, 1 mol qaz, cəmi 2 mol qaz demək idi. 2 mol qaz da nə demək idi? 2 vurulsun 22,14 litr demək idi. Reaksiyadan alınan maddə isə 1 moldur. Bu da nə demək idi? 22,14 demək idi. Aha, həcm dəyişdi. Deməli, bu reaksiya təzyiq təsir eləyəcək. Mən həcminin dəyişmədiyi reaksiya axtarım. İkinciyə baxıram. 1 mol 1 mol, cəmi 2 moldu. Burda isə 1 mol, 3 mol, 4 moldu. Yenə də həcm dəyişdi. Deməli təsir eləyəcək. Növbətinə baxırıq. Növbətsində də dəyər şəkilçilər baxın, e, bu da e, olacaq 1 mol, sonra 2 mol, 3 mol əldədir. Bu da cəmi 1 moldu, həm də eyni zamanda mayedir. Deməli həcm 100, 100% dəyişib taraz təz tarza təsir edəcək. Sonuncuya baxıram. 2 mol, 1 mol, 3 moldur. Burda isə 2 moldur. Həcm yenə də dəyişib, fərqli-fərqlidir. Hər iki tərəfdə ona görə də təz tarzda təsir edəcək. Amma bir dənə D variantına baxaq. 1 mol hidrogen, 1 mol hidrogen, cə, daha su 1 mol iyod. Cəmi nə qədər edir? 2 mol qaz var. Reaksiya 2 mol qaz reaksiya girib. Yəni 2 * 22.4 litr qaz reaksiya girib. Reaksiyada 2 mol H iod qaz alınır. Yəni elə 2 * 22.4 litr qaz alınır. Həcm dəyişmədi ki, deməli təzyiq tarazlığa təsir eləməz. Gəldik 24-cü suala. 24-cü sualda bizə nə deyir mübarək test? 24-cü sualda bizə deyir ki, biz dönər reaksiya verib azot monoksid, oksigen və azot dioksidin tarazlıq qatılıqları müvafiq olaraq 0.2 0.8 0.6-dır. Azot monoksid və oksigen başlanğıc qatılıqları nəçə olar? Belə bir şey yazıram də hər şərtlər üçün, üçün. Deməli 2NO üstünə gəlir O2 alınır 2 ə nöyət. Burada yazıram başlanğıc qatılığı, burada yazıram sərf olunan, burada da yazıram tarazlıq qatılığı. Belə bir qayda var. Başlanğıc qatılığı söhbət burada reaqentlər üçün gedir. Baxın, re reaqentlər, reaqentlər üçün. Hər zaman başlanğıc qatılığı bərabərdir sərf olunan üstünə gəlirəm tarazlıq qatılığı. Bu belə. Bəs e, məhsullar üçün necədir vəziyyət? məhsullarda yadınızda qalsın ki, hər zaman başlanğıc qatılığı 0-dır. Niyə 0-dır? Daha şeydə hələ ki heç nə əmələ gəlməyib, məhsul olmayıb, axı reaksiya madd maddə girməyibsə, burada məhsuldan söhbət gedə bilməz. Məhsulun başlanğıc qatılığı 0-dır. Bəs tarazlıq qatılığı nədir? Tarazlıq qatılığı bərabərdir əmələ gələn. Əmələ gələn miqdar elə onun tarazlıq qatılığı deməkdir məhsullar üçün. Tamam, indi buradan yola çıxaq. Bizə nə deyir? Deyir ki, 0.2 0.8 0.6 olub. Dəyər şərtləri bunun başlanğıc atığısı 0-dır. Əmələ gələn miqdar ilə tarazlıq atığılıqdır. Yəni elə 0.6 mol əmələ gəlib NO2-dən. Yəni, İndi baxaq. Baxın bundan 2 mol reaksiya girəndə bundan 1 mol reaksiya girirdi və bundan 2 mol əmələ gəlirdi. İndi 0.6 olubsa bu, o zaman Nə qədər bizə oksigen lazımdır, nə qədər NO lazımdır? Mollara baxın bərabərdir. Deməli 0.6 isə bundan da 0.6 sərf olunub. Mollara baxın, bu 2 olanı bu 1 idi, yəni 2 dəfə az idi. Deməli bundan 0.3 qədər tarabuldu. Baxın, başlanğıc qatlıq nəyə bərabər idi demişdik? Tarazlıq qatlığına sərf olanları toplamalı idiq. Yəni 0.2 ilə 0.6-nı topladıq, birinci halda 0.8, ikinci halda 0.8 ilə 0.3 topladıq, elədir 1.1. Deməli NO-nun tarazlıq başlanğıc qatlıığı olub 0.8, o birisində olub 1.1, yəni D variantı. Keçirik 25-ci suala. E, bizə bir mübarizə reaksiya verilib. Deyir ki, məntəqə temperatura tarazın sabiti 10-dur. Baxın, tarazı sabit, yəni böy bir dənə K hərfi bərabərdir 10-a. N-i temperaturda əksinə gedən reaksiyanın sürət sabiti 2-dir. K əksinə bərabərdir 2. E, 2 olarsa düzünə gedən reaksiyanın sürət sabiti nə olar? K düzünə bərabər olacaq. Sual işarəsi. Böyle bir kayda var değerli şeyler. E, düzüne giden reaksiyon sürat sabitini, tarazı sabiti beraberdi, k beraberdi. K düzüne bölünsün k eksine. Yani düzüne giden reaksiyon sürat sabitini, eksine giden reaksiyon sürat sabitini bölmenin tarazı sabitini alır. Şimdi yani, tarazı sabitinin yerinde, pota k'nın yerinde dayandım da 10. E, sonra düzüne giden reaksiyon sürat sabitinin yerinde bir de mübarek sual çaresi var. Eksine giden reaksiyon sürat sabitinin yerinde de 2 var. O zaman sual şerisi beraber olacak. ikinci növbə şiddət çəkdi ona vuracaq eləyəcək 20 yəni a variantı dəyərlər diqqətinizə görə təşəkkürlər